Hər vaxtınız xeyir, hörmətli YNTV izləyiciləri, növbəti efir vaxtından sizləri salamlayırıq. Bildiyimiz kimi, parlament seçkilərinin təbliğat təşkilat kampaniyasının sonuna doğru yaxınlaşırıq və son 2 gün qalıb. Bugün studiyamızın qonağı Yeni Azərbaycan Partiyasının Sumqayıt Şəhər Təşkilatının və partiyanın mərkəzi seçki qərargahının Sumqayıt Şəhər Şöbəsinin rəhbəri Ramiz Hüseynovla da təbliğat təşkilat kampaniyasının gedişi ilə bağlı söhbət aparacaq. Ramiz müəllim, xoş gördük. Xoş gördük. Təşəkkür edirəm dəvətə görə. Ramiz müəllim, qeyd etdiyimiz kimi artıq təbliğat təşkilat kampaniyasının sabah yekunlaşır. Şənbə günü artıq sükut günüdür və 9-da səs vermə keçiriləcək. Sumqayıt şəhərində Yeni Azərbaycan Partiyasının namizədlərinin təbliğat təşkilat kampaniyası necə gedir? İlkin təəssüratlarınız nədən ibarətdir? Tamamilə doğrudur. Yeni Azərbaycan Partiyası Sumqayıt şəhər təşkilatı da demək, məcəlləyə, yəni seçki məcəlləsinə uyğun olaraq seçkilərə 23 gün qalmışdan, 23 gün qalmışdan təbliğat təşviqat kampaniyasına başlamışdı və bu dövr ərzində demək, qrafiklər tutulmuşdu hər bir deputatlığa namizəd üçün və qrafiklərə uyğun olaraq da seçicilərlə görüşlər keçirilirdi. Mən biraz da əvvələ qayıtmaq istəyirəm. Əslində, bizim Yeni Azərbaycan Partiyası İdarə heyətinin Sumqayıt, yəni 4 dairədən Sumqayıta namizədliyi göstərilmişdi. 4 dairə üzrə partiyamızın namizədi irəli sürülmüşdür və bu namizədlərin 4-ü də əslən Sumqayıtlılardır və bizim Sumqayıtlıların bəyəndiyi, yəni Sumqayıtın tanıdığı insanlardır. Biz Yeni Azərbaycan Partiyası olaraq bu deputatlığa namizədlər üçün nə işlər görmüşük? Birinci, Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatında seçki qərargahının Sumqayıt şöbəsi yaradıldı və mənim rəhbərliyimlə bura Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatının aktivləri, şuranın, idarə heyətinin üzvləri daxil olundu. Şəhərin axsaqqallarından dəvət olundu həmin deməli qərargahda fəaliyyət göstərmək üçün. Və yenə qeyd elədiyim kimi 23 gün qalmışdan artıq bizdə təbliğat təşviqat kampaniyası başladı və biz yerlərdə başladıq seçicilərlə görüşlərin keçirilməsinə. Və mən belə deyim ki, təxminən hər bir dairə üzrə, 4 dairənin hər biri üzrə təxminən biz ortalama bir 10 min nəfər seçici ilə hər bir deputatlığa namizədin 8-10 min nəfər seçici ilə görüşü təşkil olunubdur, keçirilibdir. Yəni, belə rəqəm deyim, tutaq, hər bir deputatlığa namizədin təxminən 28 dəfə, 31 dəfə, bəli, 40 dəfə belə görüşlər olubdur. Əlbəttə, bura həm də fərdi görüşlər də əlavə eləmək lazımdır. Yəni, bir kütləvi görüşlərdən başqa fərdi görüşlər də keçirilirdi. Yəni, seçicilərin təsadüfi evlərə gedilirdi və qapı döyülüb, buyur ediləndən sonra bildiyimiz içəridə... qapı-qapı prinsipi. Bəli, bəli. Yəni, belə görüşlər də təşkil olunurdu, keçirilirdi. Yəni, çox gözəl də effekt verirdi. Ramiz müəllim, maraqlı bir məqama toxundunuz. Yeni Azərbaycan Partiyası tərəfindən Sumqayıt şəhər üzrə mövcud olan dairələrdən sürülən namizədlər, həm Sumqayıtlılar tərəfindən yaxşı tanınan, eyni zamanda ictimaiyyətin də yaxşı tanıdığı insanlardır. Buna paralel olaraq biz Yeni Azərbaycan Partiyasının fəaliyyətinin də daim Sumqayıtda dəstəkləndiyini görürük. Bu baxımdan Sumqayıt seçicilərinin seçkilərə münasibəti, partiyamızın namizədlərinə münasibəti necədir? Bilirsiniz, bunun əslində lap əvvəldən başlasaq, Sumqayıtlılara möhtərəm prezidentimizin münasibəti xüsusidir. Yəni, möhtərəm prezidentimizin prezidentliyi dövründə 24 dəfə Sumqayıta səfər etmişdir və səfərlərin hər birində də yeni müəssisələrin, yeni iaşə obyektlərinin, yeni yolların açılmasında iştirak eləmişdir. Və bu, bizə seçki prosesini, yəni seçkinin təbliğat, təşviqat prosesini keçirdəndə bizim çox böyük köməyimizə gəlir. Yəni, hər dəfə möhtərəm prezidentimiz, partiyamızın lideri İlham Əliyevin haqqında elə danışanda o dəqiqə, yəni bu seçicilərə xüsusi təsir eləyir və
seçicilər də Sumqayıtda olan bu inkişafı görürlər deyə artıq yəni onlar bizim sözlərimizi də yaxşı qəbul edirlər və partiyanın göndərdiyi deputatlığa namizədləri də yaxşı qəbul edirlər. Sumqayıtın sosial-iqtisadi inkişafından söz düşmüşkən, biz bilirik ki, Sumqayıt Azərbaycanın əsas sənaye lokomotivi olan şəhərlərdən biridir. Eyni zamanda burada qeyri-neft sektorunun da yüksək səviyyədə inkişafını, texnologiyaların yüksək səviyyədə tətbiq elədiyini görürük. Siz bu barədə nə düşünürsünüz, necə düşünürsünüz? Sumqayıtın son illərdə əldə etdiyi nailiyyətlər, keçdiyi inkişaf yoluna gəlin qısa bir nəzər salaq. Tamamilə doğrudur. Ümumiyyətlə elə bax ayın fevral ayının 3-də möhtərəm prezidentimizin iştirakı ilə keçirilən regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramının bir illiyinin yekunlarına dair o konfransda möhtərəm prezidentimizin qeyd elədiyi kimi doğrudan da bu proqram elə bu proqram çərçivəsində Sumqayıtda da kifayət qədər böyük işlər görülmüşdür. Tək Sumqayıtda yox, bu respublikamızda, əvvəl elə buradan başlayaq ki, respublikamızın hər yerində bu proqram çərçivəsində doğrudan çox böyük işlər görülmüşdür. 2004-cü ildən bu yana bir baxın, yəni böyük infrastruktur layihələri həyata keçirilmişdir. Bu infrastruktur layihələrin həyata keçirilməsi nəticəsində aydın məsələdir ki, insanların həm də sosial rifah halının yaxşılaşması ortaya gəlir, çıxır. Yəni, əvvəl belə idi ki, rayonlarda infrastruktur yox idi, vəziyyət yaxşı deyil idi. Tutaq, adicə götürsək kənd təsərrüfatı ilə bağlı olan sahəni, məsələn, keçən il 80 min hektar yer melorasiya olunubdur. Melorasiya olunubdur, 80 min hektar yer artıq kənd təsərrüfatı təyinatı ilə istifadə olunacaqdır. Və burada görün, nə qədər insan artıq işlə təmin olunmuş olacaqdır. Və belə olduqda, yəni iş yerləri olanda insanlarda artıq başlayacaqdır, şəhərdən kəndə köç başlayacaqdır. Yəni, bunun özü əslində böyük problem idi ki, rayonda vaxt var idi ki, hamı istəyirdi ki, gəlsin Bakıya, Sumqayıta, bəlkə bir iş yeri tapacaqdır burada, işləyəcəkdir. Amma belə indi əks tərəfə yönəlmiş olacaqdır. Axın artıq əks tərəfə olacaqdır. Və bunun özü sosial problemlərin həllinə gətirib çıxardır. Doğrudan da indi böyük infrastruktura, yəni möhtərəm prezidentin özünü də qeyd elədiyi kimi, böyük infrastruktur layihələri həm də sosial xarakter daşıyır artıq. Elə Sumqayıtda da həmin proses davam edir. Sumqayıtda da belədir. Sumqayıtda artıq çox böyük nəhəng zavodlar dikilib istifadəyə verildi. Yəni, elə 5000 nəfərin sonuncu, 5000 nəfərin işlə təmin olunması çox böyük rəqəmdir bu. Yəni, kifayət qədər ciddi bir rəqəmdir ki, 5000 nəfərin işlə təmin olunması və gələcəkdə də elə bu davam etdirilir artıq. Yəni, bu yeni layihələr var, infrastruktur layihələrindən başqa belə sənaye sahələrinin, yeni sənaye müəssislərinin dikilib istifadəyə verilməsi layihələrinin hələ davam etdirilir. Ramiz müəllim, qeyd etdiniz ki, təbliğat təşviqat dövründə təxminən dairələr, bütün dairələr üzrə birlikdə təxminən 40 minə yaxın seçici ilə bu və ya digər Bəli. Şəkildə görüşlər təşkil eləmişsiniz. Fevralın 9-u artıq səs vermə günüdür və söz artıq olacaq Azərbaycan seçicisində. Siz bax, bu 40 minə qədər seçici ilə görüşmək, bu təxminən oradakı seçicilərin demək olar ki, böyük əksəriyyətini əhatə edən görüşlərdir. Seçkinin nəticələrlə bağlı ilkin proqnozlarınız nədən ibarətdir? Çünki bilirsiniz niyə deyirəm, bu təmasda olmaq, onlarla ünsiyyətdə olmaq əlbəttə ilkin fikri formalaşdırır, ilkin rəy formalaşdırmaq üçün yetərlidir. Tamamilə doğrudur. İlkin rəy formalaşıb artıq. Tək məndə yox, elə Sumqayıt seçicilərinin hamısında ilkin rəy formalaşıb artıq. Bilirsiniz, doğrudan da mən özüm şəxsən bu görüşlərin böyük əksəriyyətində iştirak eləmişəm. Heç olmasa bir 25%-ində mən də iştirak eləmişəm belə keçirilən görüşlərin. Və bu görüşlərdə insanların çıxışları, yəni görüşlərdən sonra, yəni vəkillərin, qərargahın üzvlərinin çıxışlarından sonra, yəni təqdimatdan sonra elə görürsən ki, gəlmiş təsadüfi insanlar, yəni təsadüfi seçicilərin elə çıxışları olur ki, yəni doğrudan da respublikamızda görülən işlər, möhtərəm prezidentimizin gördüyü işlər, şəhərimizdə görülən işlər, yəni bütün bunlar hamısı elə insanlara elə ruh veribdir ki, onlar başlayırlar, heç bizim gözləmədiyimiz elə fikirlər söyləyirlər ki, yəni bizi çox ruhlandırır, çox əhval-ruhiyyəmizi yaxşılığa tərəf dəyişir.
Və ümumiyyətlə belə hesab eləyirəm ki, Yeni Azərbaycan Partiyası əlbəttə artıq neçənci dəfədir seçkilərdə iştirak eləyir və bizim praktikada Yeni Azərbaycan Partiyası həmişə qalib çıxıbdır. Və mən də hesab eləyirəm ki, biz 4 dairənin 4-ündə də Yeni Azərbaycan Partiyasının deputatlığa namizədlərinin keçəcəyinə mən inanıram. İnsanlarımız bunu mənə inandırır. Ramiz müəllim, bu parlament seçkiləri böyük ictimai maraq fonunda keçirilir. Azərbaycan cəmiyyətinin, Azərbaycan insanının, Azərbaycan vətəndaşının bu seçkilərə çox böyük marağı var. Bunun ən müxtəlif səbəbləri var. O səbəblərdən biri də ölkəmizdə həyata keçirilən geniş miqyaslı islahatlardır. Cəmiyyətin gözləntiləri də açığı bu yöndədir ki, parlament seçkilərindən sonra formalaşacaq yeni Milli Məclis, yeni parlament bu islahatlara yeni təkan verəcək, yeni nəfəs verəcək. Siz nə düşünürsünüz? Tamamilə doğrudur. Mən də elə düşünürəm ki, əslində Milli Məclisdən növbədən kənar seçkilərin keçirilməsi əslində islahatların davamıdır. Tamamilə doğrudur, bu belədir. Yəni, islahatlar başlayanda məhkəmə hüquq sistemində islahatlar, icra strukturlarında islahatlar və bu islahatların davamı olaraq əlbəttə Milli Məclisdə də islahatlar olmalı idi və Milli Məclis amma seçkili orqan olduğuna görə Yeni Azərbaycan Partiyasının deputatları elə çox haqlı olaraq, yəni bu addımın atılmasına qərar verdilər və Milli Məclisin buraxılması və yenidən növbədən kənar seçkiyə getməsi məsələsi qoyuldu. Və doğrudan çox düzgün addım idi və bu həqiqətən də islahatdır. Ona görə də Yeni Azərbaycan Partiyası seçiciyə üzünü tutur, deyir ki, daha güclü Azərbaycan naminə səs vermə məntəqələrinə gəlin və Yeni Azərbaycan Partiyasının namizədlərinə səs verin, Azərbaycanın gələcəyinə səs verin. Tamamilə doğrudur və biz də bütün görüşlərimizdə bu şüarla çıxış eləyirik. Daha güclü Azərbaycan naminə fevral ayının 9-unda bütün seçiciləri mən dəvət eləyirəm seçki məntəqələrinə və xahiş eləyirəm ki, gəlib orada əllərini ürəklərinin üstünə qoysunlar və ən güclü namizədlərə səs versinlər. Mən inanıram ki, bu bizim namizədlərimizdir. Əlbəttə, biz də hesab edirik ki, ən güclü namizədə elə Yeni Azərbaycan Partiyasının namizədləridir. Ramiz müəllim, çox sağ olun. Dəvətimizi qəbul etdiniz, gəldiniz. Bizim efir vaxtımıza ayrılan vaxt bu qədərdir. Əlavə etmək istədiyiniz nəsə var? Mən təşəkkür eləyirəm. İşlərinizdə uğurlar arzu eləyirəm. İnşallah seçkidə də biz qalib gələcəyik. İnşallah. Biz sizə uğurlar arzulayırıq. Belə, hörmətli izləyicilər, bizim bugünkü efir vaxtımız başa çatır. Növbəti vaxtlarda, növbəti efir günlərində görüşənə dək sağ olun, sağlıqla qalın.